Gəlin, gəlin, gəlin. Axşamınız xeyir. Axşamınız xeyir olsun. Xanım, 30 dənə çağır, stolusunda yatırın. Biz bir saatdan çoxdur, bir saatdan çoxdur. Bir saatdan çox necə çağırışdır ona? Səhv edin, o qədər saata yaxındır. Cəmsi 9 həkim işləyir, 8 həkim. Ona öz kəsin. Yox, həmşə sağlıq gün gəlirdin. Yox, qızım çoxdur, valla qızım çoxdur. Həkim, bir saatdan çox çağırış, iki saata yaxındır. Pürə duş verir, yox. Nəfəs ala bilmirsən? Nevralgiya, döş qabılası nevralgiya. Nədir, sürəkdə zədə işləmədim. Səhər-səhər yaxşı deyildi, səhər-səhər. Mən gördüm, rəngi filan sararmış. Nəfəs alandı, soldan vurur, sağdan vurur. Nəfəs alındı, çətini çəksin də, aydın da. Sizə zəng vuranda yaxşı idi biraz, siz lap gec gəldiniz, ey həkim. Mənə zəng vurmuşsun, deyəm. Ya sizə yoxda, yəni 103-ə zəng vurmuşam. Oraya zəng vurdur, mənə dedim. Valla, mən Xətai rayonunda 30 ildir yaşayıram. Olubdur gecikmələr, amma bu 2 saada yaxın gecikmə olmadı. 2 saat sürü deyil mənə, birdən 50 dəqiqət. Sizə 50 dəqiqədir, mən 2 saat yarımdan, 2 saada yaxındır. 2 saada yaxındır. Bəlkə bir dəfə qəbul olun, 2 dəfə qəbul olun. 3 dəfə, 4 dəfə ev telefonla yığdım, səhv verməmişsə 2 dəfə də mobilli ilə yığmışam. Təzqin doğru sənin? Təzqi də yüksəkdir. Yüksəkdir. Hə, yüksək idi təzqi də. Nə qədər təzqi, həkim? Davay. Ürəyini yoxlamayacaqsınız siz? Hələ bu ilə ağırlıq olsun, ağırlıq edək. Ürəyini geçəyəm, xan, o ilə edməsəcək. Bəs nədəndir ki? Bu, döş qabıqası, necə dedim mi xan? Döş qabıqasını qaldı gəl. Sinir ağrısı, əzələ sinir ağrısı. Əzələ sinir ağrısı. Ondan çıxacaq, bəzlər. Qadılmaq. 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 Valla bayram olsa, yenə bayram da olsa, düzgün deyil də, yəni lap 50 dəqiqə deyirsiniz, 50 dəqiqədən çox idi, amma 50 dəqiqədən, bəlkə biri ölüm ayağımda da. Aydın, 102-yə mən dəfələrlə zəng vurdum da, 103-ə, 103 daha doğrusu da. Nə biləm, adam başımı da görmüş, hə? Bax, 21 normalı da verirlər, 21 əliyə mənə verirlər. Eşidirsən, 21 normalı da verir və 21 əliyə mənə verirlər. Siz 21 normalı da verirsiniz, saat 9-da. 9 deyir, 9-dan tez deyir mən zəng vuranda. 9-da qeyyət alınır. 9-da indi saat 10-dur. 10-dur. 21 əliyə mənə, mən 10 dəqiqə gəlmişim. Sizə 21 əliyə? 21 əliyə. Ona qalmış da, belə çıxır. Bəli, bəli. Bir saat zəng... Siz də 9-dan veririz. Hə, yox, 9-a qalmışdı mən zəng vuranda. Deyirəm, mən çünki təxmini bilirəm, 2 saada yaxın. Lab, deyək ki, 9-da, yəni 10 dəqiqə qalmış, yəni bu necə düzgün deyil, yəni... Nə bilim. Yəni sizə verilən kimi gəlmişsiniz, bax, belə çıxır. Ancaq mən 1 saatdan, 2 saata yaxın mən gözləmişəm. Bəli, həmən vaxtda mən çatmışam. Yəni, vızıvdan çıxmışam da, gözləməlidir, ali yolu yoxdur. Yəni, necə, həkim azlığındır, yox? Həkim azdır. Həkim azdır, vızıvda çoxdur. Hələ bu dəqiqə, 28 çağırış stolusunda. Aydındır. Öncələr, yəni, olub da bu qədər gecikim olmuyor, yəni həkimləri çıxardım. Əgər vızıv olmayandan sonra, əlbəttə tez gəlməlidir. Məqaracaq, gəlməyim mənim mənim. Aydındır. Yeah.
İşlədi nə? Bizə açın yolu, açın yolu. Sadıq o Əfqan. Sən yolu saxla. Yolu saxla. Hətəmxan oğlu. Neçəndi de 1976. Açın. Dekabrın 6-sında. Damardan vurdunuz onu. Nəyə qarşıdır o yəni? Onun həkimə. Aha. Nəyə qarşıdır doktor bu vurulan iynə? Ağrıya qarşı. Şəhin Səmədov ev altı. Şəhin Səmədov ev altı, bəli. Bəs bu ürəyində olan deyir, ürəyimdə səhərdən, hətta axşamdan da olurdu, amma artıq kəskin deyir, nəfəs ala bilmirəm sancır. O toşlu ürək ağrısını oxşuyur, həmə, nevralgiyalar ürək ağrılarına çox yaxındır. Elə bir ki, deyirsən ki, ürək ağrı, ürək deyir. Nəfəs almanda ürək ağrıları belə olur. Ürək ağrılarında istəyirsən nəfəs al, istəyirsən alma. Ağrı ağrıdan. Nəfəs aldım, almadım deyir ağrıyır. Nəfəs aldın, almadın, şey deyir, yox, indi deyirsən ki, nəfəs ala bilmək. Yəni, onu bu deyilət, buna deyilət, döş qabrasın deyilət. Döş qabrasın, yəni ürəyində deyilsə, yəni bir ürəyin əlaqəsi yoxdur. Axı, ürəyini həkim müayənə eləmədiniz, onu necə bilmək olur ki, elə? İndi biləcək, səndə təzik olur. Aha, təzik olur. Deyir, təzik ilə var əndə. Yüksək təzik olur. Neçə idi təziki həkim? 170. 170. 170-90 ay. Durma Əfqan, durma. Uzan qoy, yoxlasınlar sonra. Dur, durma, hələ gözləm. İndi deyir, iğnəni vurubdur, biraz gözləyək, deyir, indi şey olacaq. Alo. Bəli. Salam, salam. Yo, indi skoru çağırmışam. Dedim, kardiyoqrama da edirlər. Ona görə danışa bilmirəm. Hə, mənəm. Nə bilim, heç birdən-birə ağrı var idi, birdən-birə halı dəyişdi, çox dəyişdi. Prosto həmin vaxtda skoru gəlsəydi, lap yaxşı olardı, çox gözlədik deyə. Belə də lap baxmada getdik, adam belə bir birinci yavaş-yavaş, sonra lap kəskinləşir. İndi gəliblər, indi iynə vurdular, ağrı kəsəcək, bir də kardiyoqrama edirlər, indi eləsinlər görə... Hə, yaxşı. Aha, yaxşı, çox sağ olun, Allah razı olsun, yaxşı eləyərəm, oldu, çox sağ olun. Alo. Çağırmışıq gəliblər, artıq gəliblər, narahat olmayın. Bəli, gəliblər. Bilirsiniz niyə? Çünki mən dəfələrlə yığdım xanım, dəfələrlə. Da 2 saata yaxın bir 10 dəfə yığmışam, yəqin ona görə. Bəli, gəliblər artıq, gəliblər. Oldu, sağ olun. Yenə skorudandı. Bilirsiniz, görürsünüz, yenə skorudandı. Mən görsəm, mən deyirəm də. Bir təsəvvür edin ki, nə qədər yığmışam da dalbada. Yox, sizlik də, bu bizim zəngimizə də görə deyir. Dostlar da yığıbdı, çox narahat edirlər. Mən ünvanı qoydum, dostlar da yığır. Görünür ki, təcili tibbi yardım çox zəngin olduğunu görüb və belə gəlibdi, ikincisi də gəlibdi. Ay Allah. Ürəyində çox neçəyir? Ürək yaxşıdır. Şeylə.
Dedim inədən dedim şey qoçaqdır. Bu bizə qalacaq da həkim yəqin. Bu sizə qalacaq. O bəs tikilib kimə veriləcək? Tikilib kortosunda qalacaq. Hə, yəni mən biz dedim yəni kortosun içində qalacaq. Yox, yəni həkimə yox, aydın dedim, yəni həkimə gedəndə göstərəcək. Yox, kortosun içindədir. Yəni gedəndə stəlinə vaxt gətirib qaldıra bilər. Hə, yəni baxmaq istəyirik görən doğrudan da mı? Yəni ürəyində yox, dəndə bu şey kortosun içində tikilir də. Hə, yəni heç bir problem, inşallah ki bir problem olmasın. Çünki və eho olunmalıdır. Eho. Yəni bir dəfə siyasətçidə gedin görün eho. Hə, təbii ki sağlamlığı üçün. Hal-hazır dəndə ki şeydə bir şey yoxdur. Alo. Salam, salam. Aha. Yaxşı, çox sağ ol. Allah razı olsun. Skoru çağırdıq. İndi kardiogramma olundu, iynə vurdum. Hə, Oktay bəy. Axşamınız xeyir. Sağ olun, Oktay bəy. Nə oldu? Əyləşin, əyləşin burada, salam. Keçmiş olsun. Deyin, birdən-birə oldu, yaxşı idi. Elə bil, yaxşı deyəndə rəngi saralmışdı, mən gördüm. Təsəvvür edin ki, bir anidən ucu başı nəfəs ala bilmədi. Bura güclə gətmişəm, mən otaqdan. Ucu ki, həkim bir kardiogramma eləyibdi, burada çıxıbdı, deyir ki, şeydir, hüsnə yoxdur. Deyirəm, bu adam deyir, axı, mən ağrıdan ölürəm. Deyir, ağrı kəsici vurdur, deyir, eho kardiogramma eləyərsiniz, deyir. Deyir, mən ağrı öldürür məni, deyir. İki dənə iynə vurdu, damardan vurdu. O təzyiqlidir. Təzyiqi yüksəkdir, çox da təzyiqli deyil. Qalaq yarın, qalın. Hə, təzyiqini ölçün, həkim görə necə oldu. Hə, əyləş, doktor, əyləşin, gördüm. Bizlər bir deyirik. Yani, bilirəm, bilirəm. Mən də şəhərdə idim. Ağrıyıram biraz. Hı. Hə, o iynələr yan kəsəcək ya, deyirsiniz. Davinyas üçün də vurdunuz həkim. Əhqan bir xasiyyəti var. Əhqan heç vaxt demir problemi. Nəsə ağrıyır, hə? Əsəbdən olar həkim, əsəbdən. Bu həmişə deyir mənim sol tərəfim ağrıyır. Deyir birdən sancı. Yəni, ola bilsin ki, kiçik deyirsin, deyirəm, niyə eyx olunmalıdır ki? Ola bilsin ki, elə kiçik şeylər var ki, kardiogramada göstərmiş. Yəni, ürəkdə ola bilər ki, kiçik şeylər, hə, eyx. Yəni, gərək, bir dəfə gət körülür də, bir dəfə gət. Bir təzyiqin olan sən yetərcəmə fikir vermirsən. Təzyiqi heç yox idi əvvəllər. Son bu 2-3 il gərgin yaşantılarından sonra olub təzyiq. Heç əvvəllər yox idi Əfqanda. Əfqan burada çoxdan yaşayır. Hə, Əfqan həmişə elə Azərbaycanda, yəni Bakıda yaşayan olubdur. Mən qorxuyam, görə indi həkim təzyiqdir, hə, nə qədər baxır həkim, yəni görə həkim nə deyir? Əhləşin, Ürtay bəy. Təzyiqi bilmirəm. Təzyiqi? Təzyiqi nə qədərdir həkim? 140 düşdü, bayaq dediniz 100... 170. Hə, 140. İndi 140-dır. Həkim bu özünə vurub düşmək yola falan. Bu bir yanda gəlmək. Keçməsə onlar da Afrikada onlar da kardiogramma. Eho kardiogramma var elə? Hə. Onlar təzə aparatla. Təzə aparatla o daha yaxşıdır. O da görək də. Keçməsə gəlsin. Onlar da var. Şeyini kendi, şey. Onu kardiogramma eləyəndə çıxartdı bir təkmə.